O, Füzuli uğrunda gedən döyüşlərdə xüsusi şücayət göstərib. Qəhrəmanlığı ilə hər kəsin qəlbində taxt quran Şəhid Niyaməddin Ələkbərov. Mən dedim ki, bala ged, təhsili davam edin. Dedi, yox ata, mən gedəcəm hərbiyə. Dedim, gedəsən ged. Dedi, ata, bizim torbaqlarımız 30 ildə işğal altındadır. Gedib o torbaqlarımızı qurtarmalıyıq işğaldan. Onu dedi, getdi hərbi komissarlığa, orada yazıldı. Getdi kursu oxudu, çaylıq, gecəlik, getdi hərbi xidmətə. Valideynləri deyir ki, Niyaməddin hər kəsin sevimlisi olub. Hər evin o, ən sevimlisi, ən istəklisi olan kimi, valla bu da bizim ən istəklimiz idi. Uşağın hamısı istəklidir, amma bu seçilən, fərqlənən, bilmirəm, gülən, oynayan, belə bir uşaq idi. Allah haqqı. Bütün Azərbaycanın fəxri Niyaməddin deyən qardaşı Emil onunla qürur duyur. Hamımız, bütün ailəmiz olaraq, bütün tanışlar, dostlar, hamımız onunla fəxri edirik. Başımızın tacıdır, qürurumuzdur, fəxrimizdir. Belə xatirələrində gələndə biz onu sakit uşaq kimi bilirdik, amma arada dəzəliklər də olurdu. Təhsilini davam elətdirmədi, o əsas hərbini çox sevirdi. Uşaqlıqdan hərbiyə marağı çox idi. BBC Niyaməddinin babası ilə olan diyaloqundan danışıb və onun qəhrəmanlığından qürur hissi keçirdiyini deyib. O deyirdi ki, baba, sən torpaq almadın, amma mən gedib alacam. Mən deyirdi, gedəcəm ermənilərindən torpaqlarımızı azad edəcəm. Müəllimin şəhidin məktəb vaxtlarından digər uşaqlardan seçildiyini deyib. Niyaməddin yəni o nadinc şagirdlərdən olmamışdı. Sakit, təbiətli, özünün tərbiyəsi ilə hər zaman nümunəvi bir şagird olmuşdu. Bugün Niyaməddin şəhidlik zirvəsinə yüksəldi. Bugün şəhidlərin haqqı ödənilməzdir. Biz onların haqqını heç bir zaman ödəyə bilmərik. Şəhidlər bizim qürurumuzdur və daima qəlbimizdə yaşayacaqlar. Nizami Rəsulov, Xəyal Talıbov, Bak TV, Sumqayıt.